İlk öncə xoş sözlərə görə təşəkkürümü bildirirəm. Adı? Günev xanıma təşəkkür edirəm. Əslində belə bir şey deyim sizə. Eşitdiyimiz bütün xalq mahnıları, bütün rəqslər, istər rənglər, dəramətlər kimlərsə tərəfindən vaxtında bəstələnib. Yəni, musiqi öz-özünə yaranmır təbii ki. Laf eşitdiyimiz xalq mahnıları da belə vaxtı ilə kim tərəfindənsə bəstənilib. Məsələn, elə uzağa gedməsə, tutalım, Şuşan dağları olsun, Xan Şunskinin mahnısıdır və yaxud İrəvanda xalqanın hamısını hər hansısa bir insan tərəfindən bəstələndiyini görürük. İndiki vaxtda da bəli, mən daha çox sevirəm öz bəstələrimi ifa edeyim və belə daha uğurlu alınır və nə xoş mənə ki, belə xoş şərhlər eşidirik. Yəqin ki, bunları eşidib daha da əvəzləməm. Var, əlbəttə ki, bilirsiniz, sənət elədir ki, paylaşdıqca gözəldir və kimlərəsə qulaq asırsan, kimlərəsə dinləyirsən və yaxud adi bir səyahət sənə hər hansısa bir hisslər bəxş edir, emosiyalar bəxş edir və ondan ilhamlanıb hər hansısa bir musiqi yaradırsa. Olur, belə şeylər olur, müxtəlif cür olur məndə. Həm məkan da olub, insan da olub, hər hansısa bir hadisədən də olub ki, çox təsirlənmişəm. Belə hallar yəni bir deyil, bir neçə deyil. Çox böyük hisslər var idi təbii ki, çox böyük emosiyalar var idi. Həm də biz ora müharibənin bitməsindən 5 mi yoxsa 6 ay mı sonra getmişdik və hər şey çox isti idi, yəni orada bütün izlər çox üzdə idi və hər şey belə toxunmamış hiss olunurdu hətta, yəni küçələrdə, yollarda yol tam hələ hazır deyildi, indiki zəfər yolu və s. kimi faktlar var idi və bütün o enerjini, o bütün şəhidlərimiz, bütün o döyüş ruhu, bütün o sevinç, hər şey çox üzdə idi və onu biz çox rahat hiss eləyə bilirdik və bu halda səhnəyə çıxırsam və ölkənin bir nömrəli şəxsinin qarşısında çıxış edirsən və bir çox zabitlər, bir çox səlahiyyətli şəxslər, bir çox incəsənət xadimləri və s. Sənə baxır və diqqəti səndə olur. Bu, siz tam qarışıq bir hisslər idi. Hər şey bir arada toplanmışdı, bütün hisslər bir nöqtədə toplanmışdı və o nöqtə çox həssas bir nöqtə idi və onun qarşılığını verməyə çalışdıq və bilmirəm, onu yaşamaq lazım idi. Hələ də məsələn, ondan sonra bir neçə dəfə gedmişik təbii ki Şuşaya, amma o birinci səfərin təsiri və gücü inanılmaz idi. İnanırsınız ki, bunun cavabını hələ tapmamışım. Çünki çox gözəl sənətçilər olub və var da. Amma indi mən demirəm də onu, ümumilikdə xasiyyət barədə bir sıxıntılar var. Yəni, bu şey var. Sənətçi kimi gözəldir, amma xasiyyəti o qədər deyil. Özü üçün yaxşıdır, amma qıraqdakilər üçün. Amma başqa cür də olub. Yəni, var ki, həm xasiyyəti, həm də sənəti gözəldir. Yəni, xasiyyəti, daxili aləmi gözəl olmayan adam, gözəl sənətçi ola bilməz deyilən bir şey o insanlarda, o fəlsəfə alt-üst olur. Amma ikinci halda var, belə də var. Hər halda, bilməm, biraz da düşünək, bəlkə də həyat təcrübəsi bu sualın cavabını bizə daha aydın göstərmiş olar. Çox sağ olsun. Bu həsrət nəğməsi əslində çoxdan var idi. Biz 2013-də Türkiyədə bir kamp var idi. Biz ora yollanmışdıq. Çox qeyri-adi bir yer idi. Meşənin ortasında, hər kəs öz çadırında, gecədən səhərə qədər ifalar, ekspromt şeylər baş verirdi. Və məsələn,
birinci qeyd elədiyim məkan məsələsi və yaxud hadisə məsələsi ilham mənbəyi olaraq. Məsələn, o kampdan sonra mən məsələn çox etkilənmişdim və Həsrət nəğməsi də demək olar ki, orada qurulmuşdu. Ağlayan şəlalə orada yavaş-yavaş yaranmağa başlamışdı. Hətta ağlayan şəlalə orada bir şəlalə var idi. Qayaların arasından belə çox nazik bir şəkildə axırdı. Məkanın adı da ağlayan şəlalə idi. Məsələn, ağlayan şəlaləni mən orada bəstələmişəm və adını da elə ağlayan şəlalə orayla bağlamışdım. Demək olar ki, hər bir səfər bir yadda qalan bir hadisə ilə yaddaşlara həkk olur. İstər ekstremal olsun, istər məzəli olsun, istər təhlükəli olsun. Təbii ki, biz getdiyimiz yerlərdə, getdiyimiz ölkələrdə öz musiqimizi, öz yəni xalq musiqimizi, muğamımızı, istər mahnılarımızı və s. onları da ifa edirik və sevə-sevə də qəbul elətdiririk. Amma bilirsiniz, bu elə bir şeydir ki, hər halda musiqidir. Bilirsiniz, rəssamlıqdır, musiqidir, sözdür, sənətdir, şeirdir. Bu, yəni, əgər mənim içimdən gəlirsə belə bir parça bəstələmək və onu improvizə eləmək, onu bir məntiqi şəkildə forma verib insanlara çatdırmaq, əgər biri satılırsa, ikisi satılırsa, üçü satılırsa, niyə də yox? Çünki bu dünya təcrübəsində də bilinir. Bütün caz parçalar kimlərsə tərəfindən bəstələnib, istər gitarist olsun, istər piyanoçu olsun. Yəni, hər kəsin içindən gələn bir melodiya var. Yəni, mütləq ki, var. Yəni, ola bilməz ki, sən 20 ildir bir musiqi alətində ifa edirsən və yaxud oxuyursan və yaxud ritm alətində. Amma iki xanəli bir melodiya sənin ürəyindən gəlmədimi? Yəni, belə bir sual yaranır. Sadəcə kimlərsə ola bilər bunun özündə kəşf eləyir, çəkinirmi və yaxud heç kəşf eləmir və yaxud kəşf eləyir, üzə çıxardmır. Sadəcə mən üzə çıxardım və uğurlu oldu və həvəsləndim, ardını gətirdim. O bildiyimiz o Hindistan səfərimiz idi. 1 milyon idi əslində, amma 1 milyondan çox idi orada adam. Ən əsası orada 70-ə qədər ölkənin ictimai televiziyası həmin yayımı yayımlayırdı. Bizim ictimai televiziyada yayımlayırdı. Sadəcə bizdə gecəyə düşmüşdü o. Üçün yarısı. Biz üçün yarısı çıxış eləmişik gecə. Ona görə də insanlar ekran önündə deyil. Yəni, 1 milyon insan fiziki olaraq, amma 70-ə yaxın ölkənin insanları televiziyadan onu izləmişdi. Yaxşı musiqi, zövqlü musiqi, dərin musiqi biraz da olsa. Yəni, bu, anlaşılandı ki, hər kəs dərin musiqini dinləməyə bilər, ona hazır deyil və s. Amma bilirsiniz, bəli, musiqi həm əyləncədir, həm gülməkdir, həm ağlamaqdır, həm istirahətdir, həm yolda gedə-gedə bir fon kimi sənin müşahiddir. Amma daha dərin musiqi, daha zövqlü, daha düşündürücü musiqi, bilirsiniz, o musiqiləri dinləyən adam ən azından pis adam ola bilməz. Yaxşı adam da bizim həm cəmiyyətimizə, həm ondan sonraki gələn nəsilə bir örnəkdir, bir nümunədir, sülhdür təbii ki. Kaş həmişə sülh olsun.